Rəsmi Moskva Ukraynada atəşkəslə bağlı Birləşmiş Ştatların təklifinə nəhayət cavab verib. Rusiya prezidenti Vladimir Putin ölkəsinin Vaşinqtonun təklif etdiyi 30 günlük atəşkəsə razılaşdığını, lakin bunun üçün şərtlərinin olduğunu bəyan edib. Rusiyalı ekspertlər hesab edirlər ki, Ukraynada atəşkəsə yalnız Birləşmiş Ştatlar Putinin şərtlərini qəbul etdikdən sonra nail olmaq olar. Dünən gecə saatlarında isə Rusiya lideri Moskvaya atəşkəs təklifi ilə gələn Trumpın xüsusi nümayəndəsi Steve Witkoff'u qəbul edib. Moskvanın atəşkəs şərtləri Putin-Witkov danışıqlarının təfərrüatları barədə Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov xəbər verir. Martın 11-də Ər-Riyadda Amerika Birləşmiş Ştatları Ukrayna danışıqlarının yekununda imzalanan bəyanatda qeyd olunan müvəqqəti atəşkəslə bağlı təklifə Moskvanın dərhal cavab verməyə tələsməməsi əslində gözlənilən idi. Kreml 2 gün sonra atəşkəs təklifinə əvvəlcə Putinin xarici siyasət üzrə köməkçisi Yuri Uşakovun dilindən Moskva 30 günlük atəşkəslə maraqlanmır, daha uzun müddətli həll axtarır bəyanatı ilə cavab verdi. Sonra isə Rusiya prezidenti özü Belaruslu həmkarı Aleksandr Lukashenko ilə Kremldə keçirdiyi mətbuat konferansında ölkəsinin müvəqqəti atəşkəsə razı olduğunu bəyan etsə də, proqnozlaşdırıldığı kimi öz şərtlərini irəli sürdü. Rusiya atəşkəs təklifi ilə razıdır. Lakin bu uzun müddətli sülhə gətirib çıxarmalıdır. Rusiya Ukrayna ilə 30 günlük atəşkəsin tərəfdarıdır. Lakin Kursk vilayəti də daxil olmaqla nüanslar var. Nəzarət və yoxlama məsələləri necə həll olunacaq? 2000 kilometr məsafədən kimin nəyi pozduğunu kim müəyyənləşdirəcək? Hərbi əməliyyatların dayandırılması əmrini kim verəcək? Bu razılaşmanı pozmaqda kim kimi günahlandıracaq? İdeyanın özü düzgündür. Amma müzakirə etməli olduğumuz məsələlər var. Putin 30 günlük atəşkəsin əslində Kiyevə sərf etdiyini, çünki Ukrayna qoşunlarının Kurskda mühasirəyə düşdüyünü bildirib. Rusiya Sucaya bitişik bütün yaşayış məntəqələrini bir-biri azad edir. Kursk vilayətində hər şey Rusiyanın tam atəş nəzarəti altındadır. Ukrayna hərbçilərinin mühasirədən qaçması qeyri-mümkündür. Ukrayna silah əldə etmək və ya məcburi səfərbərlik üçün atəşkəsdən istifadə edə bilər. Rusiya silahlı qüvvələri demək olar ki, hər yerdə irəliləyir. Atəşkəs olacağı təqdirdə təmas xəttində vəziyyətin necə həll ediləcəyi bəlli deyil. Rusiyalı ekspertlərin fikrincə, Moskva şərtləri yerinə yetirilmədiyi təqdirdə heç bir atəşkəsə razı olmayacaq. Çünki Rusiya Minsk 1 və Minsk 2 razılaşmalarından yaxşı dərs çıxarıb. Vladimir Putin согласился, в принципе. Putin prinsipçi atəşkəsə razı olduğunu bəyan etdi, lakin bir neçə şərt irəli sürdü. Birinci şərt qərb ölkələri tərəfindən Ukrayna silah embargosunun tətbiq edilməsi ilə bağlıdır. İkinci şərt Ukrayna əsgərlərinin hazırlığına embargonun tətbiqidir. Üçüncü şərt səfərbərliklə bağlıdır. Nəhayət dördüncü şərt Kurskda mühasirədə olan Ukrayna ordusunun silahı yerə qoyması və təslim olmasıdır. İndi bu şərtlər müzakirə olunacaq. Düşünürəm ki, qarşıdakı 2 gün Ukraynada mümkün sülh planı üzərində gərgin iş gedəcək. Yəqin ki, hərbi münaqişənin nizamlanması ilə bağlı danışıqlar haqqında bunu demək yaxşı çıxmaz, amma indiki danışıqlar ping-pong oyununa bənzəyir. Rusiya 30 günlük atəşkəs imzalamaq təklif olunur. Rusiya isə gəlin mənasız olan 30 günlük atəşkəsi deyil, bir sıra şərtlərlə münaqişəni tam bitirən atəşkəs imzalayaq deyir. İndi top Trumpın tərəfindədir. Birləşmiş Ştatlar indi Avropa və Ukrayna ilə danışıqlar aparmalıdır. Onlar atəşkəslə bağlı Rusiyanın şərtlərini qəbul edəcəklərmi? Əgər qəbul etsələr, proses irəliləyəcək. Rusiyada hesab edirlər ki, bu atəşkəsin Ukrayna qoşunlarının yenidən formalaşdırılması üçün istifadə olunması Moskva üçün qəbul edilməzdir. Rusiyanın irəli sürdüyü şərtlər təbiidir. Bu onu göstərir ki, qeyri-şərtsiz müvəqqəti atəşkəs əslində Rusiya tərəfindən bir tərəfli güzəşt anlamına gəlir. Bu mümkündür, lakin bunun üçün Rusiyanın şərtləri yerinə yetirilməlidir ki, atəşkəs hər iki tərəfə sərfəli olsun. Dünən axşam gecə saatlarında Putin Trumpın xüsusi nümayəndəsi Steve Witkoff'u qəbul edib. Kremlin sözcüsü Dmitri Peskov Putinin Witkoff'u dinlədiyini və onun vasitəsilə Trumpa məlumat və əlavə siqnallar ötürdüyünü söyləyib. Kreml görüşün təfərrüatlarını açıqlamasa da, insayderlərin məlumatına görə Putin Trumpın komandasının nümayəndəsinə bir neçə şərt təklif edib. Bu şərtlər ilk növbədə Ukrayna qoşunlarının Donetsk və Lugansk vilayətlərindən tam çıxarılması ilə bağlıdır. Zaporojye və Xerson vilayətləri ilə bağlı Moskva ciddi tələbləri irəli sürməyib. Lakin Zaporojye atom elektrik stansiyasını qorumaq üçün Ukrayna silahlı qüvvələrinin stansiyaya hücumuna imkan verməyən məsafəyə çəkilməsi Putinin şərtləri arasında yer alıb.
qeyd olunub ki, ancaq bu şərtlər yerinə yetirildikdən sonra Rusiya Ukraynadakı münaqişə zonasında atəşkəslə razılaşacaq. Fərid Əkbərov, İTV Xəbər, Moskva.